Aprel döyüşləri. 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecədən başlayaraq Azərbaycan və Ermənistan silahlı qüvvələrinin Qondarma Dağlıq Qarabağ Respublikasının hərbi birləşmələri arasında baş vermiş hərbi münaqişə. Aprel döyüşləri Dağlıq Qarabağda 1994-cü ildə atəşkəs haqqında saziş imzalandıqdan bəri ən şiddətli döyüşlər idi. Döyüşlər Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələnmiş, Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər və Seysulan kəndi, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı, Göranboy rayonunun Gülüstan kəndi, Tərtər rayonunun Qazaqlar kəndi və Tərtər rayonunun Suqovşan kəndi istiqamətində yollar düşməndən azad olunmuşdur. 5 apreldə hər iki tərəfin razılığı və beynəlxalq qurumların müşahidəsi ilə yenidən atəşkəs müqaviləsi imzalanmışdır. Buna baxmayaraq, Ermənistan tərəfindən dəstəklənən separatçı qüvvələr atəşkəs imzalandıqdan bir neçə saat sonra onu dəfələrlə pozmuşdur. Azərbaycan Respublikasının verdiyi rəsmi məlumata görə, Azərbaycan silahlı qüvvələri 2000 hektarlıq ərazini azad etmişdir. Ancaq Ermənistan tərəfi bu ərazinin ölçüsünün sadəcə 800 hektar olduğunu və heç bir strateji əhəmiyyətə malik olmadığını iddia edir. Aprel döyüşləri zamanı 92 hərbiçi həlak olmuşdur, 2 hərbiçi itkin düşmüşdür və 39 hərbiçi yaralanmışdır. Sentyabr 2020-ci ildə Cəbrayıl rayonunun azad edilməsi məqsədi ilə Azərbaycan silahlı qüvvələri hərbi əməliyyata başlamışdır. Oktyabr ayının 4-də Cəbrayıl şəhər mərkəzi işğalçılardan azad olunmuşdur. Oktyabrın 5-də Cəbrayıl rayonunun Şuxalı Ağalı, Sarıcallı və Məzrə kəndləri işğaldan azad olundu. Oktyabrın 19-da Cəbrayıl rayonunun Soltanlı, Əmirvarlı, Maşanlı, Həsənli, Əlikeyxanlı, Qumlaq, Hacılı, Göyərçin Veysəlli, Niyazqulular, Keçəl Məmmədli, Şahvəlli, Hacı İsmayıllı, İsaqlı kəndləri azad edilmişdir. 28 oktyabr Çullu, Qara Ağac, Qazanzəmi, Quşçular və Xanabulaq kəndləri işğalçılardan azad olunmuşdur. Qarabağ Azərbaycandır.